Vaxt ötmüş məhsullarla qarşı mübarizə davam edir. Süfrələrimizə qədər gəlib çıxan keyfiyyətsiz qida məhsullarını satanlar nə qədər cərimələnsə də, deyəsən, bunun heç bir xeyri olmayacaq. Olsaydı, bu tip məhsulları hələ də mağazalarda aşkar edilməzdi. İqtisadiyyat və Sənaye Nazirliyinin apardığı monitorinqlər zamanı bəzi mağazalarda vaxt ötmüş ət və süd məhsulları aşkarlanıb. Vətəndaşlara satılan və heç bir normalara cavab verməyən içkilər də müəyyən olub. Bununla yanaşı monitorinqlər zamanı bəzi mağazalarda satılan şirniyyat məhsullarının da vaxtının ötməsi aşkar edilib. Hansı ki, həmin məhsullar insan həyatı üçün təhlükə yaradıb. Həmçinin məhsullar markalanan zaman bəzi qanun pozuntularının da olması müəyyənləşib. Vətəndaşların həyatları bahasına pul qazanmaq istəyənlər barəsində isə inzibati xətalar məcəlləsinə əsasən tədbirlər görüləcək. Məcburi sertifikatlaşdırılmalı olan, lakin sertifikatlaşdırılmamış malların və bu kimi digər qanun pozuntulara yol verilməsi hallarını aşkar edildikdə qanun müvafiq tədbirlər görülür. Bununla bağlı birinci növbədə həmin malların, yəni ki, satışa çıxarılmamasının qarşısı alınır. İkinci növbədə isə qanun pozuntusuna yol vermiş təsərrüfat subyektləri barədə inzibati xətalar məcəlləsinin müvafiq müddəalarına uyğun olaraq tədbirlər görülür. Vaxt ötmüş məhsulların satışına görə vəzifəli şəxslər 1500 manatdan 2000 manata dək, hüquqi şəxslər isə 4000 manatdan 5000 manata dək miqdarında cərimə olunurlar.